Sənəddə müxtəlif sahələrdə Belarus-Gürcü əməkdaşlığının dərinləşdirilməsi, fəal parlamentlərarası əlaqələr və parlament fəaliyyətinin təcrübələrinin paylaşılması, birgə tədbirlərin həyata keçirilməsi, regionlararası iki tərəfli münasibətlərin fəallaşdırılması və beynəlxalq parlament formatındakı əlaqələrin möhkəmləndirilməsindən bəhs edilir. Razılaşmada həmçinin qeyd edilir ki, hər iki tərəf Gürcüstan parlamenti və Belarus Milli İclasında yaradılan dostluq qrupunun işinə hər cür dəstək verəcək. Gürcüstan parlamentinin sədri İrakli Qobaxidze, Belarus Respublikasının Milli İclasının Respublika Şurası sədri Mikhail Myasnikova və Milli İclası Nümayəndə Palatasının sədri Vladimir Andreyçenkoy Gürcüstana dəvət etdi. Razılaşmanın əsas məsələləri Gürcüstan və Belarus parlamentləri arasında əməkdaşlıqdır ki, bu da çox tərəfli əlaqələri nəzərdə tutur. Həmçinin komitələr və dostluq qrupları arasında iqtisadi, insan resursları mübadiləsi istiqamətləri üzrə əməkdaşlığını nəzərdə tutur. Razılaşdıq ki, görüşlərimiz müntəzəm xarakterli olacaq. Humanitar əlaqələrini, gənclər arasında əlaqələrini, elmi-texnoloji, maarifləndirmə əlaqələrini genişləndirməkdə maraqlıyıq. Parlamentarlar vacib, komfortlu şərait yaradacaqlar ki, razılaşdığımız hər şey həyata keçirilsin.